وبشر المؤمنين بأن لهم من الله فضلا كبيرا. بسم الله الرحمن الرحیم. الحمدلله رب العالمین. سیز عزیز و حرمتلی تماشاچılarımızı سلاملایرام. هر وقتınız خیر olsun. Çox şadıq ki ilahi həyat olan adında proqramla sizin qulluğunuza gəlirik. Əziz və hörmətli tamaşaçılar, demək olar ki indi bu zamanədə bəzi ölkələrdə, bəzi şəhərlərdə ya bəzi kətlərdə bir mədəniyyət vardı ki, bəzi atalar xüsusilə ya ataların anası ürəkləri istəyir ki, oğlanları olsun və görürlər ki, uşaqları qızdı, abort eləyirlər. Bu barədə mübahisə olunacaq fiqhi sahədə bir oğlan və bir qız ki, hikayətlərdə nəql olunubdur, ailə qurmuşdular. Bunlar şərt eləyirlər ki, ata-anaları evlərinə gəlsələr, qapını aşmayarlar. Birinci mərhələdə oğlanın ata-anası gəldi. Çün söz vermişdilər bir-birinə, nə qəd qapını döydülər. Bu təzə ailə qurulmuş qapını aşmadılar. Neçə saatdan sonra qızın ata-anası gəldi və qapını dövdülər. Bunlar söz vermişdilər ki, qapını aşmayalar, amma qız başladı ağlamağa. Dedi, niyə ağlayırsan? Dedi, ürəyimdən gəlmir ata-anam qapının dalında olalar və mən qapını aşmayam. Qapını aşdılar. Bu ailədə 3 dənə oğlan oldu. 4-cü uşaq qız oldu. Qız olanda bu ata çox şad idi, çox sevinirdi. Soruşdular ki, balam nə olubdur? Sənin oğlun olanda belə şad olmamışdın. Qızın olanda nə çox sevinirsən? Dedi, bilirəm ki, da indi mən bunun qapısına getsəm, qapını mənə açacaqdı. Əziz və hörmətli tamaşaçılar, həmişəki qonağımız din alimi Həzrəti Hüccətül İslam vəl-Müslimin Cənab-ı Sayvərin qulluğunda varıq. Hacı, çox xoş gəlibsiniz bizim İlahi Həyat proqramına. Bizim hörmətli tamaşaçılarımızla söhbətimizi başlayırız. Bismillahirrahmanirrahim. Siz cənablara, hörmətli tamaşaçılara salam ərz edirəm. Aleykum salam, sağ olasınız. Bu proqrama uğur və müvaffəqiyyət arzu edirəm. Təşəkkür edirəm. Ay Sayvər, ucu ki, müqəddəmədə də eşitdiniz. Abortun barəsində suallar çoxdur. Və mən istəyirəm bu sualların barəsində geniş mübahisəmiz olsun. Demək olar ki, əslində nütfə münəqid olandan sonra hangi mərhələyə çatmışcaq caizdir ki, insan uşağın saldıra. Yəni, məsələn, bir ana 2 həftədə hamilə olub. 1 aydır, 3 həftədə hamilə olubdur. O, əvvəl mərhələlərdə abort eləyə bilər ya yox? Abort kullən haramdır. Küllü halətdə. Yəni, vəxti nütfə münəqid oldu. Nütfə münəqid olandan sonra da haramdır bu iş.
Bəli. İstisnası fəqət ruh bədənə gəlməmişdən əvvəl bu şərtlə ki, ananın həyatı təhlükəyə düşə. Başqa istisnası da yoxdur. Çox gözəl. Aysa və bəzi vaxtlar ata-analarda bir xəstəliklər var. Ya atada, ya anada. Ki, bu xəstəlik uşağa intiqal tapır. Və uşaq da dünyaya gələndən sonra, dünyaya gələn gündən ta ölüncə, müsibətdən sonra, xəstəlikdən sonra, çətinlikdən sonra başqa bir şeyi dadmır. Məsələn, homofili adında olan bir xəstəlik var ki, bir qolay əli cızılanda uşağın, görürsən, qan gedir, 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 ya fələc olur, ya dünyasını dəyişir. Bu cür vaxtlardakı ata-ananın bu cür xəstəlikləri vardı, abort eləmək caiz deyək. Baxın, bunu deyərək biraz müxtəlif surətlərə araşdırılır. Bir budur ki, əvvələn belənçi bir şəxslər müvazib olurlar, hamili olmasınlar. Abort bəhsinə yetişməsin. Hamiləliklərinin qarşısını alsınlar. Bu bir. İkinci məsələ, əgər ruh gəlibdir, ruh gələndən sonra heç surətdə caiz deyil abort oluna və ruh usulən nə vaxt 4 aydan sonra ruh gələr və usulən vaxtı ruh bədənə gəldi, daha bu haqqları yoxdur. İstər uşaq xəst ola, istər uşaq sağlam ola. Ondan qabaq olar. Ondan qabaq ərz edirəm. Bu şərtləri ki, bu sual verən soruşubdur. Yəni, xəstəlik qəti'dir. Təyin olunub ki, qəti'dir. Yəni, intiqal tapacaq atadan yanına. Bu qəti adətən olmaz. Keçər. Bu hardan bilir qəti'dir. Bu mümkündür. Həkim ehtimal verir. Həkim çox cüman eləyir, deyir, çox ehtimalı var. Bu qəti olmaz. Əgər qəti deyək ki, nə haqqı yoxdur. Pəs xəstəliyi təyin eləmək həkimin baxışında budur ki, çox faizlə görə ehtimalı çox-çoxdur. Bundan haqqı yoxdur bu, abort edəz. Amma əgər xəstəlik qəti'dir. Yəni 100% bilir ki, beləncidir. Beləncidir. Bunda arxeyindir qətən. Bu bir. Uşağı saxlamaq da hərəcdir biləsinə. Yəni ömrünün axırıdan bu cür uşağı saxlamaq həyatını hərəcə salmaqdır. Hərəc termindir, bir fikri termindir. Çətinlik yəni salmaq. Birini o çətinliğə ki, dözə bilməz. Hərəc onu o çətinliğə deyərlər ki, dözə bilməz. Çətindir. Pəs bir, qətilik. İki, həyatın çətinliğə düşməsi ki, bəli, dözə bilməyə, bu iki dənə şəkildə caizdir. Ruh getməmişdən əvvəl, rəhbərliyinin fətvası budur. Adətən də bu şərti baxmaq özü də rahat deyil. Yəni, sən qat'i biləsən, 100% biləsən ki, bu xəstəlik geçəcəkdir. Əgər həkim mütəxəssis ola, biz onun sözünə əmin olaq ki, bu olacaq. Yenə də əmin olmaq neçə nə odur? Həkimin danışığı da neçə nə odur? Bəzən həkim deyir, çox faiz belədir. Həkim deyir, 99 faiz. Yenə o qəti deyil. Həkim gərək 100 faiz olaq, bu da həkimin sözündən 100 faizlik dərk eləyə. Bir şərti budur. İkinci şərt də budur ki, həyat biləsinə hərəci ola. Həyat hərəci olmasa, həyat çətinliğa düşən həyat olmasa, bunun haqqı yoxdur. Bunların hamısı ruhdan əvvəl bəhsidir. Bəli. Ruhdan sonra bəhs heç şəkildə icazəsi yoxdur. Bəli, əgər ruh gəlsə, 4 aydıqdan sonra heç imkanı yoxdur ki, əgər birdən biri bu söhbətləri eşitməyib indiyəcək, uşağa ruh gəlib də ana 7 aylıqdır, 8 aylıqdır. Acı qalır əslən balasını dünyaya gətirə. Həkim məsələn bunlara deyir, ya bunlar istəyirlər o qabaq həkim dediyinə görə narahandırdılar ki, uşaq xəst olacaq, bizi yazıq eləyəcək, özü də pis yaşayışı olacaqdır. Uşağı saldıralar. Əgər saldırsalar,
hətmən günah ediblər. Bu uşağı öldürməkdir və uşağı günah ediblər, qatil olublar da, öldü, uşağı öldürüblər bini. Və bu haram işdir, bu adam öldürmək kimindir də? Bu barədə yenə də suallar olacaqdır. Ayı sahibəli, bir dənə də sual vardı ki, bir xanım vardı ki, şəri yolundan yox, qeyri şəri, naməşru yolundan bir qızdır, hamilə olubdur və atası ondan istəyir ki, uşağı saldırasın. Yəni, 7 aylıqdır uşaq. İndi bu uşağı saldırıbdır 7 aylıqda, yəni abort eləyibdir. Deyə bu anıya vacibdir, ya atıya vacibdir, nə qədər deyə vacibdir və bu deyəni kimə verməlidirlər? Baxın, əvvələn uşaq ki, qanunu yolundan, ki, qanunsuz yolundan uşaq nütfəsi münəqid olubdur. Heç kimin haqqı yoxdur onu abort edəsin. Qanuni yolundan olsa problem. Yəni, istər qanuni uşaq ola, istər qeyri-qanuni uşaq ola. Hər halda. Hər halda uşaq abortu haramdır, günahdır. Hətta məsələn... Hətta zinə ilə uşaq vududa gəlib de uşağı abort eləmə olmaz. Çox çoxdur. Atası istəsə də cinə abort eləyəməz. Bəli. Yəni, bu bir uşaqdır. İndi onlar özləri günah eləyiblər. Bu günah eləmiş. Uşağın bu hadisədə günahı yoxdur ki. Bəli, çox çox. Bəs bir məsələ bu. İkinci məsələ, əgər atasının dediği ilə bu işi görə, bunun təklif öz boynundadır. Bir şəxsi həddi buluğa yetişəndən sonra birbaşa Allah biləsinə təklif eləyir. Necə o günah dalınca gedibdir? Orada heç atasından icazə almayıbdır. Burada Allah buyurur ki, sənin haqqın yoxdur bu uşaq ki, olubdur, abort ediyəsən. Pəs atanın sözündə burada baxa bilməsin. Allah buyurur, uşaq öldürmək olmaz. Bəli. Üçüncü məsələ, əgər bu işi gördü, deyə görənindir. Nə təklif eləyənin, nə göstəriş verənin. Bəli. Ona görə o həkimlər ki, abort eləyirlər, analarının sözləriylə, atalarının sözlərinlə həkimlərin işləri biraz problemlidir. Çünki bunlar birbaşa abort eləyən olardılar. Bəli. Pəs deyə o şəxsin ki, bu işə öhdədardır ki, ana olur. Ana olmuş ola. İndi deyənin miqdarı nə qədər olar? 7 ay olsa məsələn. Deyə müxtəlif bölmələrlə bölünür. Yəni insan ana bətnində əgər nütfə halındadır deyəsə 20 misqaldır. 20 misqal qızıl. Qızıldır. Əgər ləxtələnmiş qan formasındadır, təqribən birinci 40 günə yetişəndə deyirlər nütfə. Bəli. Ta oracan. İkinci 40 günə deyirlər əlləğə. Onda 40 misqal olur. 80 gün olan. Bəli. Mozğa haləti, yəni bir ət, çeynənmiş ət kimin, bir parça ət kimin olanda orada olur 60 misqal. Əgər sümük gəlibdi uşağa, onda 80 misqaldır. Əgər ət də gəlib sümüyün üstünə və kamil olub xilqəti, onda 100 misqaldır. Və əgər ruh ona gəlibdi, onda oğlan olsa 1000 misqaldır, qız olsa 500 misqaldır. Və bu diyəsidir onların. 1000 misqal indiki qiymətdən çox olur demək olar ki. Kamil insan diyəsidir. Bəli, neçə min dolar olur. Bəli, kamil insan diyəsidir və bir uşaq ki, ruh gəlibdir, 5 aylıqdır, 6 aylıqdır, 7 aylıqdır. Əgər bu ana saldı. Ana İndi saldıra, bu deyəni kimə versin? Bu neyin uşağın varisinə? Uşağın varisi ilə ana özüdür. Da. Uşağın varisi burada anaya yetişməz. Çünki ana özü cürm Bəli, ana özü cürm edibdir. Burada bu çün bunun ayrı varisi yoxdur. Qanunu da olmayıb. Uşaq çün zinadan gəlibdir. Bu hökmü dolar ki, varis olmayanların hökmü nədir?
Bəli. Yəni bir nəfər ölə, heç adam heç olmaya. Adam olmaya. Onun varisi hakimi şəhərdir. Bunun diyəsi yetişər hakimi şəhərə. Hakimi şəhərə yetişər. Çox gözəl. Amma abisi surətlərdə, məsələn, o surətlərdə ki, atana aydındır. Zina yolu ilə də qanunlu bir ailədilər. Orada ana abort eləsə, diyə yetişər pulu atasına. Bəzi vaxtlar ay sayılır, ana hamilədir. Hamiləlik zamanında xəstə olur. Məsələn, dişində ya dişinin ətində xəstəlik olur və həkimə ki müraciət edir. Həkim deyir ki, gələ əməliyyat eləyəsən. Gələ şəkil götürələr, o dəsqahlarla şəkil götürələr dişindən. Şəkildə götürəndə bu uşaq ki qarında vardı, ona problem yaranır. Soruşurlar ki, bu cür vəziyyət əgər qabağa gəlsə, biz abort eləyə bilirik ya yox? Yox, bu mücəvvizdə bu icazə yoxdur. İcazə yoxdur. Bu bahane ilə insan uşağını abort eləyir. Çox gözəl. İcazə verirsiniz, e-mail suallarını eşidək və sizdən inşallah cavablarını alacaq. Buyuruz. Hər zaman olduğu kimi siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Həkim deyir ki, ola bilər uşaq abort olmasa ananın qarnında ölsün. Bu da ananın ölümünə səbəb olacaq. Belə olan halda məcburiyyət üzündən öncədən uşağı abort etmək olarmı? Sual 2. Uşaqları olmayan kişi və qadın süni mayalanma yolu ilə uşağa qala bilərlərmi? Yəni, ata və ananın sperması götürülüb, kənarda tibbi aparatda uşağın olması üçün şərait yaradılır. Bu iş doğrudurmu? Sual 3. Süni mayalanma yolu ilə dünyaya gələn uşaqlar valideynlərindən miras apara bilərlərmi? Sual 4. Bir kişinin xəstəlik ucbatından uşağı olmur. Belə olan halda uşaq olması üçün başqa naməhrəm kişinin spermasından istifadə etmək olarmı? Sual 5. Qeyri-təbii yollarla dünyaya gələn uşaqlar ata-analarından miras apara bilərlərmi? Çox təşəkkür edirəm siz tamaşaçılardan ki, gözəl suallar göndəribsiniz. Aysa və sualların biri budur ki, əgər o uşaq ki, ananın qarnındadır, ölüm halına düşə. Yəni, neçə gün bəzi vaxtlar olur ki, uşaq dəbərilmir, ana çox nigəran olur, həkimə müraciət edir, həkim deyir ki, böyük xəstəliyə düşübdür və uşaq acca qalır, ölə. Əgər uşaq ölsə, həkim belə deyir anaya, sən də öləcəksən. Ona görə yolu budur ki, uşaq ölməmişdən qabaq, sən uşağı abort eləyəsən. Bu vəziyyətdə ana necə eləsin? Yəni, sualı mən beləncə izah edeyim ki, istəyir desin ki, ya 200 öləcəksiniz, ya abort eləsən, fəqət uşaq öləcəkdir. Bəli, fəqət. Yəni, abort eləsən, heç olmasa, ana diri qalacaqdır. Bəli. Abort da eləməsən, yenə uşaq olacaq istər-istəməz. Yəni, burada abort uşağı öldürmür. Burada abort ananı nəcat verir. Mənası budur. Çün, əgər abort eləməsə, uşaq və ana ikisi bir yerdə öləcək. Vəli abort eləsə, fəqət uşaq öləcəkdir. Bəli. Əgər buna həqiqətən həkimin sözü insanda arxeyinlik yaradar, bilək doğrudan bilənç olacaqdır, burada abort eləyə bilər. Caizdir. Hər vaxtı da olsa olubdur. 7 aylıq, 8 aylıq. Bəli, çünki burada ananın nəcat vermək məsələsi fəqət vardır. Ananın canı təhlükədədir. Yəni, ananın canı təhlükə iki cürdür.
Bir budur ki, sən ananın canını nəcat verirsən, uşaq ölür. Yox, burada istər istəməz uşaq olacaqdır. Uşaq olacaq hər halda. Yəni, bu məsələni iki cür danışmaq olar. Bir budur ki, həkim deyib ki, əgər uşaq olsa, sən öləcəksən. Burada sənin haqqın yoxdur, ananın haqqı yoxdur, uşağı öldürsün, özü diri qalsın. Sual bundan getmir. Sual budur ki, uşaq istər istəməz öləcəkdir. Yəni, istər abort oluna, istər abort olunmaya uşaq öləcək. Söhbət budur ki, əgər abortsuz uşaq ölürsə, anası da öləcəkdir. Onda deyirlər, abortla ölsün, ta anası diri qalsın. Çox gözəl. Bir də sual vardı ki, bəzi ər-arvadlar vardılar, bəzi ailələr vardı ki, onların uşaqları olmur. Bu tərəfdən də biz baxanda görürük ki, bu zamanədə çox inkişaflar olunubdur bu barədə, xəstəxanalar açılıb ki, bunların eləyə bilirlər, mayalandırırlar, mayalandırmaq yolu ilə bunları demək olar ki, termin cəhd deyirlər ki, leqahi xarici, yəni çöldə ata ananı demək olar ki, imkanlarından alırlar və bu uşağı dünyaya gətirirlər. Yəni çöldə bir süni vəsait düzəldirlər, bəli. Ananın bətni olur çöl. Yəni eşi ananın bətni olur, uşaq orada biraz... O leqah deyir. Münəqid olur. Xaratda olur, sonra bunu müntəqil edirlər ananın rəhiminə, bətninə. Bətninə. Bu halda, bu məsələnin barəsində ki, yeni bir mövzudur, müstəhdisə bir mövzudur, bizim müştəhidlərimizin fətvaları nədir? Baxın, bu fərz budur ki, nütfələşmə, mayalanma həyat yoldaşlarının bir işindəndir. Yəni özününkülər. Özününkidir. Yəni başqa adamınki deyil. Və xanım ikisinin bu mayalanması olubdur və bu uşaq münəqid olubdur. Termincaq deyirlər ağanın espermi və xanımın toxməki. Bəli. Termincaq. Rəhbərliyinin fətvası budur ki, bunun işğalı yoxdur. Və öz-özlüyündə caizdir. İlla burada bir istisna olaraq bir nüktə var. Bəli. Son bunlar müalicə mənası daşımır. Yəni bu bir dana uşaq olmaq sistemidir. Əgər bu iş naməhrəmə toxunmaqla bir yerdə ola. Ya o zatlara ki, baxılmaq həramdır, onunla bir yerdə ola, onu o caizdəyir. Amma bundan bir yerdə deyil. Toxunmaq yoxdur. Bəli, bunlar yoxdur. Və o baxmaq yoxdur o yerlərə ki, günahdır baxmaq, onda işqalı yoxdur. Eyni halda, əgər bu həram işdə olunsa, uşaq zina uşağı sayılmaz. Uşaq qanunsuz uşaq sayılmaz. Çox gözəl. Ay sahibər, bu uşaq ki dünyaya gəlir, irsizat cəhətindən bu ata-anadan irsi götürə bilər, irsi aparır. Çün başqa yolla dünyaya gəlibdir, başqa yolla çöldə süni vəsait ilə aparatda bunun təşkili olubdur. İrs cəhətindən ki problem olmur. Bu atasıdır, anasıdır da. Heç fərq eləmir. Düzdür bunlar demək olar ki təbii halətdə olmayıb, qeyri təbii olub, amma hər halda elə bu ata-anaya bağlıdır və irsi də aparır. İndi əgər məsələn bu məsələ ki buyurursunuz ki ləms olmaya ya görmək olmaya əgər bu məsələlər ola amma çarəsizlik ola yəni bu ailə acca qalırlar bir-birindən ayrılarlar boşanalar və bunların yaşayışları əldən gedir əgər bu məsələni də istəsələr əməl eləyələr bu cür məsələlər ki buyurduz olacaq yəni ləms olacaq, əl çəkmək olacaq, bu məsələlər də olacaq. Ondan bu caiz deyil. Yəni, bu insan eləyəməz bir həyatının məsələsi üçün başqa günahlar eləyə. Eyni halda bu iş özü öz-özlüyündə işqalı yoxdur. Bəli. Yəni, ləms həramdır, nəzər həramdır. Əl vurmaq, bu iş öz-özlüyündə işqalı yoxdur.
İndi bir tane de sual vardı ki, başka adamın demək olar ki, kadında bir problem vardı. Bəzi ər-arvatlar ki, uşaqları olmur. Bir növ xəstəlik olur anada ki, o ana eləyəmir ki, demək olar ki, təbii halətdə uşağı dünyaya gətirsin. Caizdir ki, elmi surətdə başqa insanın demək olar ki, nütfəsindən istifadə oluna, rəhimdən çöldə, rəhmin içində yox, çöldə süni vəsaitindən. Aya bu məsələ əgər üz versə, bu ata-anaya bağlıdır, ya bunun atası başqa olur. Bunun da barəsində çox belə Burada qırğınlar bu bir olubdur, çox suallar olubdur. müasir bir mübahisədir, bu fikri bir bəhsdir, çünkü bir müasir hadisədir. Bəli. Bu ixtilaflıdır fətvalar bunda. Aslında bunun icazəsi var ya yox. Yani bir başka xanımdan onun mayalanma vasitəsini alına ve bir aparatda bu nütfə münəqid ola bir kişiyle, bir əcnəbi kişiyle, sonra nütfə olandan sonra gətirə öz xanımısının rəhiminə qoyula. Yani bunun öz xanımısında o güc yoxdur. Başka xanımın gücündən istifadə eləyirlər çöldə Aydındır. Bu o bir məsələ. ixtilaflıdır. Bəli. Rəhbərinin fətvası budur, budur ki, işgalı yoxdur. Öz-özlüyünə işgalı yoxdur bu işin. Bəli. Amma burada neçə dənə mübahisə dalınca yaranır. Anası kimdir bu uşağın? Bilirsiniz ki, ananın özünün tərifi fikirdə gərək ola. Ana Bəli. odur ki, uşaq ondan olub, ya ana odur ki, uşaq ondandır. Burada fərq Buna. eləyir. Bəli. Adətən təbii analarda həm uşaq anadan olubdur, həm anadandır. Yəni o sperm və toxmaq bəhsində həm anadandır, yəni nütfə ata anadandır və anadan da rəhimindən doğulubdur. Amma burada fərq eləyir. Mayalanma başqa xanımdandır, rəhim və anadan olma başqa xanımdandır. Rəhbərinin fətvası budur ki, anası o mayalanma vasitəsilə olandır. Bu da anası. Bu değer anası. Amma bir sıra müştehitlerin burada fətvası budur ki, anası budur. Eyni halda çün bu bir müasir bir bəhsidir və fətva ixtilafları da təbiidir bu olsun. Burada gərək ehtiyat oluna və bir o ehtiyatla yəni riayət edir. Aysa evvel bu məsələdəki istəyirəm soruşam çox mühüm bir məsələdir. Demək olar ki, onun qabaqçı sualın əksidir. Yəni, bəzi vaxtlar var, kişilərdə bir xəstəlik vardır. Bunların uşaqları olanmır. Bu yandan da ailəsi təhlükədədir, acı qalırlar, ayrılarlar. Soruşur ki, naməhrəm kişinin nütfəsin eləyə bilərlər, bıx ağanın xanımısında qərar verərlər, yəni çöldə, süni vəsaitinə, aparat vəsaitinə o bir naməhrəm kişinin nütfəsini alarlar və bu xanımın demək olar ki, sperminin yanına qoyarlar. Aya bu məsələ caizdir? Əgər caizdir, bu uşaq bu kişiyə bağlı olur ya o... Cinahman o məsələnin tayıdır. Bu da Bəli. cinə ixtilaflı fətvalı məsələlərdir. Rəhbərinin burada fətvası budur ki, bu öz-özünə işgalı yoxdur. Öz-özünə nə deməkdir? Yəni bu işinə paralel haram iş görülməyə, yəni naməhrəmin bədəninə toxunulmayə, naməhrəmin o yerlərə ki, baxılmama günahdır, baxılmayə. Bunlarla bir yerdə olmasa, xod bu iş. Bu işin özünün işgali yoxdur. Və ata bəhsində də ata cinə necə anası o idi ki, mayalanma ondan idi. Ata da haman odur ki, mayalanma prosesində ondandı. Nə o ki, indi gətiriblər onun yoldaşının rəhimində böyüdürlər. Ay Sayver, demək olar ki, mümkündür ki, bəzi vaxtlarda çox da ehtimalı var ki, mütəxəssis bir xanım ola
ve bu ağacı ondan istifade olunur. Çünkü bunun öz ağası zayıfdı, kuvvetsizdi. Hiç o ağanı da hiç kəs görmeyibdi. Onun alıplar nütfəsin, o demirlər ki, onu saxlayıblar bir mərkəzdə, dəstgahla saxlayıblar, indi bu aparatla saxlayıblar, indi bir xanıma istəyirlər, intiqal verirlər. Bəzi vaxtlar bunu qeyrət baxışı ilə baxırlar. Yəni, məsələn, kişi qəbul eləyənmir ki, başqa kişinin məsələn nütfəsi bu vəziyyətdə uşaqlar ola. Buna nə cür izah eləmək olar? Biz şəriətin qanunlarını Allahdan alırıq da, öz nəfsi bəli, hissiyyatımızdan almıyoruq ki. Çünki bəzilər isən bu baxışına, mövzuya baxırdılar ki, bizim qeyrətimiz qəbul eləməz, məsələn, başqa kişinin nütfəsi, məsələn, bu vəziyyətdə. O iki günahdır, baxın, zina günahdır, naməhrəmə toxunmaq günahdır, naməhrəmə əl vırmaq günahdır. Burada nə toxunma var, nə naməhrəmə əl vırma var, nə zina var, bunlar heç bir yoxdur ki. Burada xaricdə mayalanma var və ananın bir o rəhimi, bətini bir yerdir, bir qabdır bu uşağın böyüməsini orada. Bəzi vaxtlar görürsünüz ki, xanım bu işi görüb öz ərinə, öz ərindən demək olar ki, spermi alıbdır və çöldə aparat vasitəsilə, süni vasitəsilə uşağı olur. İstəyirlər ki, uşağı ola, amma ər ölür. Aya sual eləyib ki, ər öləndən sonra da bu məsələyə icazə varmı ya yoxdur? Yine işgali yoxdur. Bəli. Çünki əsli bu naməhrəmdə də rəhbəri burada işgali yoxdur. Amma bu uşaq elə atası odur, anası da odur. Odur. Amma irs aparmaz. Çünkü irs o adam aparar ki, ata öləndə bu nütfə olarak da var idi. Bu yoxdur. Bu sonradan bunu əqd ediblər və nütfələşdiriblər. Əcəb. Çox gözəl izahlar vurduruz. Demək olar ki, bu mübahisə bir müddət ağır bir mübahisədir, amma çara yoxdur. Hər halda bu yeni mövzular, elmi mövzularda gərək mübahisə olunur. Əziz və hörmətli tamaşaçılar, sağ olasınız. Bağışlayın, sizi də yorduq. Allah'ın amanında.